Azərbaycanla Pakistan qarşıdakı illərdə hərbi əməkdaşlığı genişləndirməli və tərəfdaşlığı gücləndirmək üçün birgə hərbi təlim və başqa təşəbbüslər planlaşdırmalıdır. Pakistanın quru qoşunları komandanı, ordu generalı Qamar Javed Bacvanı qəbul edən Prezident İlham Əliyev bildirib ki, iki ölkə arasında əlaqələr çox uğurla inkişaf edir. Pakistanla Azərbaycan two Brazilian countries Pakistan və Azərbaycan iki qardaş ölkə olaraq iki tərəfli əlaqələrini gücləndirir. Biz xüsusilə 2-ci Qarabağ müharibəsində Pakistanın Azərbaycana göstərdiyi çox fəal dəstək mövqeyinə görə minnətdarıq. Müharibənin ilk günlərindən ölkənizin ali rəhbərliyi, prezident və baş nazir ərazi bütövlüyümüzün bərpasında Azərbaycana tam dəstəklərini ifadə etdilər. Bu bizim əməkdaşlığımızın çox mühüm elementi. Bu qardaşlıq əlaqələrimizin həqiqi nümayişidir. Pakistan digər yüksək rütbəli rəsmiləri, parlament üzvləri və ictimai xadimlər Ermənistan ordusunun tam məğlubiyyəti və Azərbaycanın ərazi bütövlüyünün bərpası ilə nəticələnmiş 44 günlük müharibə ərzində bizi dəstəklədilər. Dağlı Qarabağ münaqişəsi Azərbaycan tərəfindən güc və siyasi yolla həll olundu. Mən həmçinin qeyd etmək istərdim ki, Pakistan bizim torpaqlarımızın işğalı səbəbindən Ermənistanı tanımayan və Ermənistanla diplomatik əlaqələr qurmayan az sayda ölkədən biridir. Bu ölkələrimiz arasında qardaşlıq əlaqələrimizin daha bir nümayişidir. Azərbaycan xalqı bunu bilir. Biz hər zaman Azərbaycanı kimin dəstəklədiyi və müharibə zamanı bizi kimin dəstəklədiyi barədə mesaj veririk. Ona görə də Bütün şəhər və ölkə boyu Pakistan bayraqlarının olması təəccüblü deyil. Bunun nəticəsində ölkəmiz və xalqlarımız arasındakı qardaşlıq güclənəcək. Bildiyiniz kimi Azərbaycan Kəşmir məsələsində hər zaman Pakistanı dəstəkləyir. Bizim açıq mövqeyimiz dəfələrlə də nümayiş etdirilib. Bu mövqe ədalət, beynəlxalq hüquq və qardaşlıq əlaqələrimizə əsaslanır. Biz bütün məsələlərdə qardaşlarımızı dəstəkləməliyik. Azərbaycan Qoşulmama hərəkatının sədri kimi beynəlxalq hüquq və ədaləti fəal şəkildə müdafiə edir. Mən Bakıda keçirilən sammitdə şəxsən iştirak etdiyinə və Qoşulmama hərəkatı çərçivəsində bizim təşəbbüsləri dəstəklədiyinə görə Pakistan prezidentinə çox minnətdaram. Əməkdaşlığımız uğurla inkişaf edir. Biz müdafiə və müdafiə sənayisi sahələrində çox yüksək səviyyəli tərəfdaşlıq nümayiş etdiririk. Sizin bizim ölkəmizə səfəriniz bunun daha bir göstəricisidir. Biz Pakistanın müdafiə sənayesi məhsullarına çıxışımız olduğuna görə məmnunuq. Bildiyiniz kimi biz də bu məhsulları alırıq. Bu da bizim hərbi potensialımızı gücləndirir. Düşünürəm ki, qarşıdakı illərdə biz hərbi əməkdaşlığımızı genişləndirməli və tərəfdaşlığımızı gücləndirmək üçün birgə hərbi təlim və başqa təşəbbüslər planlaşdırmalıyıq.